Ekoloji ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeoroloji Departamentinin saat 18:00-a olan məlumatına görə şimal-qərb küləyinin sürəti arabir Bakıda, Maşdağada 38, Neftçalada 36, Sumqayıtda 34, Naftalanda 32, Qumadasında 30 metr saniyəyə çatıb. Tək Ələtdə 28, Pirallahda 27, Salyanda, Bayıl Yamazında, Balakəndə 25, Neft daşlarında 24, Akstavada, Cilovda, Tərtərdə 22, Zabratda 21, Nabranda, Zakatalada, Tovuzda, Gəncədə 20 metr saniyədək güclənib. Neft daşları hidrometeorologiya stansiyasının məlumatına əsasən Xəzər dənizində dalğanın hündürlüyü 5,2 metrə çatıb. Quba-Qusar yardımında yağış yağıb.